Azərbaycanın ərazi bütövlüyü uğrunda döyüşlərdə şəhid olmuş qəhrəmanlarımızın ailələri və bu döyüşlərdə sağlamlığını itirmiş insanlarımız Prezidentin tapşırığına uyğun olaraq hərtərəfli sosial təminat sistemi ilə əhatə olunublar. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsindən məlumat verilib. Məlumata əsasən, bəzi sosial şəbəkə istifadəçilərinin şəhid ailələri və müharibə əlillərinin yalnız təqaüdlə təmin edildiyi barədə fikirləri isə məlumatsızlıqdan irəli gəlir. Onlar digər sosial ödənişlərlə, yəni pensiya, müavinət və ya sosial proqramlarla da əhatə olunurlar. Şəhidlərin vərəsələrinə sığorta ödənişi 11 min manat məbləğində ödəniş verilir. Müharibə əlillərinə sığorta ödənişi birinci dərəcə əlilliyi olan şəxslərə 8800 manat, ikinci dərəcə əlilliyi olan şəxslərə 6600 manat, üçüncü dərəcə əlilliyi olan şəxslərə 4400 manat ödənilir. Əlavə olaraq şəhid ailəsi üzvlərinə və müharibə əlillərinə əmək stajından asılı olaraq pensiya və ya müavinət ödənilir, orta məbləğ təxminən 400 manatdır. Onların əmək pensiyasının sığorta hissəsinə əlavə 55-110 manat aralığında məvacib ödənilir. Prezidentin aylıq təqaüdü 210-300 manat aralığında ödənilir. Şəhid ailələrinin üzvlərinin və müharibə əlillərinin övladları və özləri təhsil haqqı ödənməkdən azad olunur. Protez və reabilitasiya vasitələri ilə pulsuz təmin olunurlar. Sanator kurort müalicəsi üçün ildə bir dəfə pulsuz göndərişlərlə təmin olunurlar. Aktiv məşğulluq proqramlarında, özünü məşğulluq proqramında, ödənişli ictimai işlər proqramında və s. də onlara üstünlük verilir. Onların məşğulluğunun təmin edilməsi üçün bütün işə götürənlər üçün məcburi kvota müəyyən edilib. Şəhid ailəsi üzvləri və müharibə əlilləri üçün vergi, əmək qanunvericiliyində və s. üçün bir sıra güzəştlər də nəzərdə tutulub. Ən önəmlisi isə mənzil şəraitinin yaxşılaşdırılmasına ehtiyacı olan şəhid ailələri və Qarabağ müharibəsi əlillərinə mənzillər və fərdi evlər, habelə müharibə əlillərinə avtomobillər dövlət tərəfindən təqdim edilir. İndiyədək bu kateqoriyadan olan şəxslərə 9 minə yaxın mənzil və fərdi ev, habelə 7 minə dək avtomobil verilmişdir və bu proqram hazırda da uğurla davam edir. Xüsusilə bir şeyə qeyd etmək istəyirəm ki, şəhid ailələri və müharibə əlilləri mənzil və avtomobil təminatı, habelə bir dəfəlik sığorta ödənişi ilə yanaşı, orta hesablı aylıq əsasda 700 manat sosial ödəniş alırlar. Bu ödənişlərin daha da təkmilləşdirilməsi, onların sosial müdafiəsinin daha da yaxşılaşdırılması istiqamətində də mütəmadi iş aparılır.